İndi bu Seyid Kamal natiq heyvandır ya necə? Bəli, bəli, mən bütün fəxrlə demək... Xeyr, bir dəqiqə icazə verərdiniz. Mənim əziz qardaşım, mən o Allaha ibadət edirəm ki, onu bizə Qurani Kərim bəyan edib, Peyğəmbər Əkrəm bəyan edib və Əhl-i-Beyt imamları onlara ən üstün salam olsun bəyan ediblər. Mən belə təsəvvür edirəm ki, o Allahın ən mühüm xüsusiyyətlərindən biri onun hüdudsuz olmasıdır. Sizin ibadət etdiyiniz və hər tərəfdən, hər cəhətdən məhdud olan o Rəbbinizin əksinə. Mən həm zati, həm elmi, həm də qüdrəti hüdudsuz olan bir Allaha ibadət edirəm. Sizin hamınız isə qüdrəti, elmi və varlığı məhdud olan bir Allaha ibadət edirsiniz. Bu birincisi. İkincisi, siz bir cismə, əlləri, üzvləri, hissələri və orqanları olan bir Allaha ibadət edirsiniz. Mən isə Rəsulullahın və Əhl-i-Beyt imamlarının bizə göstərdiyi kimi heç bir bənzəri olmayan bir Allaha ibadət edirəm. Onlara ən üstün salavat və salam olsun. İndi gələk o sualına ki, insanlar natiq heyvandır, yəni danışan heyvandır, yoxsa yox. Əziz qardaşım, sənə olan bütün hörmətimlə deyirəm. Vallah, əgər sən gedib bu məsələləri azca da olsa öyrənsəydin, bu cür heç bir dəyəri olmayan sualları verməzdin. Əziz qardaşım, məntiq elmi ilə məşğul olanların insan natiq heyvandır tərifindən məqsədləri bu deyil ki, insan malqara, inək və qoyun kimidir. Xeyr, əsla. Onların heyvan deməkdə məqsədi həyat sahibi olan, yəni canlı deməkdir.